محشور إلى مآل. أستغفر الله ربي وأتوب إلى مآل. أستغفر الله ربي وأتوب إلى مآل. Azamatlı karavan gelir cedesi kalkıcı alemine, karavan ve tevvabin. Bu karavan bereketli, azametli bir karavandı. Tebriz de yoktu, herkes koşulsa. Azametli meksedi var, azametli süfresi var. Fakat bir şey istedi, o da ibaretti istiğfardan. İstiğfarla koşulacaksan bu azametli karavana, bu gece her ne vereyler, istiğfarla vereyler. İstiğfardır kapıları yatı, tövbedir kapıları yatı, tövbeye deyirler Babül Abvab, kapıların kapısı. Eğer taharet oldu, kapılar hamısı açıldı. Allah'ın bir kapısı yok değil. Allah'ın mağfiret kapısı var, rahmet kapısı var, inayet kapısı var. Bu kapılar o zaman açılacak, özü geçer bu gece silkeliyesen istiğfarla. Estağfurullah Rabbi ve etubu. أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. İstiyor kapını dövmek. Kapını dövmek niyetiyle istiğfar ediyor. أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. Kapının tarafından nida eleysen, Hazreti Hakk'ı çağırasan, beniyetin nida istiğfar eleysen, أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. بنيت وجهز السلشال يا سان يا سان خدايا هر ناسيتم واردي خلافم واردي الله تهتم. Bir de niyet elə, Allah her neyin vardı cəttim qapıva. Yad elə İmam Hüseyin ağa o zaman içi Əli Əsgər ağanı dəfn eləyəndə bir ətəyin silkələdi. Dedi, Xudaya dayı, heç dadım. Xudaya dayı, heç dadım qalmadı. Estağfurullah Rabbi. Allah'ın kapısına gidende bir kadu apar. Kadu bir şey yapar, Allah'ın ondan hoşu gelir. Allah'ın hesrattan istiğfarçının hoşu gelmez. Bunu yakin edin. Allah'ın her neden artık istiğfardan hoşu gelir. Ama istiğfardan niyet ile ucuna hiç ucuna da varsan, denen bu istiğfarla onu koyayım yere. Hiç tardedin olmasın, Allah seni bu istiğfarla kabul eder. O niyetine Allah-u Teala kadu apar insan denen. أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. Keçmişə bir izhar-ı nədamət elə. Keçmişə bir bax. Baxa biləysən, baxan biləysən. Allah'a denen günahımı bağışladın ama bak hatırayı buna açık ona. Günahın hatırasıyla neyleyim? Allah Allah. Şimdi diyor çeşmişe bir izhar-ı nedamet ele. Denen Allah. Eğer nedamet, günaha, nedamet istiğfardı Allah'a denen Allah. Ben valla peşmanım. İlahi inkâne nedemu alezzem bi tövbe fe inni ve izzetike minel nadimin. Allah
günaha peşmansılık acer tövbe hesap olsa andola izzetüve peşmanım. Ne geçer tümledi? İmam-ı Sadzat senden beni öğretip bunu. Bunu benden tekrar eder kapıyı açan cümlelerdendir. İlahi imkanen nedemur aladzen bir yitava fe inni ve izzetike minen nadimin. Allah bir şeyden böyle hoş geler. O da itiraf. Hakkın yok diye Allah'tan söyleyeceğiz, itiraf ediyorsan. Ay müşteri diye itiraf ha. Allah, ben bu an bu işi gördüm ha. Allah, benim bu işi gördüm ha. Allah, benim bu işi gördüm ha. Ay müşteri de buna, tüm bu nişanı peşmançılık diye. İndi Allah-u Teala bir izhar-ı nedamet ile, itiraf ile. İlahi zelemtu nefsi ve tecerretu cehli. Allah cahil idim hürmet üsündürdüm. Allah cahil idim hayasızlık elerdi. Şimdi gelmişem. O yüzüne gelmişem kapıya. Hıdaya. Bazı insanlar dayalı misallarının eşiğinde gelmeyi sergide. Harap çerdim. Ela bu çok yaşadı. Denen harap çerdim. İtiraf eder. İlahi zalemtu nefsi ve tecerretu bi cehli ve sekentu ila kadimi ihsanike ali ve mennike aleyye ya Rabb. Yine bir keşe cümle. İstersen Allah diyorsan Allah, üzr isteyen. Allah'ın dostu o kadar kıymetli di alem-i melekutta bu cümle. Diyesen Allah özür isteyen. İmam-ı Sadzat övcedi. İlahi lekel ütba. Ütba yani mazeret. Allah özür isteyen. Elbette her yerde ne kadar diyebilirsen de. Bu lafı kapını yatsan cümlelerden diye. İlahi lekel ütba. Salya duana işler çetir. Halarda çetirdim sen ömrümü. O yerlerde ki Allah her yerde onu görse gezer eyler. İndi istersen onu yuvasın. Allah hamiyle fark eder. Tövbe eyleyenin Allah tövbesini kabul eder. Hiç koltuğuna da bir şey verir. Kur'an'da değil. Ulaike yübeddelillahu seyyiatihim hasenat. Allah buraya tövbe eyleyen tövbesini kabul eder. Koltuğuna da nemlaka da hasenat verir. Ne tür? Yazıklar nameye emelinde bu filan günahı eyleyip Allah diyor ya tozun yerine yazın namazı şer. Yerine yazın ihsan ve valide. Kur'an ayası yok ama yübeddilu seyyiati hasenat. Kim bu işi görer Allah'tan sonra? İlahi lekel utba hatta terza ya ekreme men i'tezere ileyhil musi'un. Bir de sen özür isteyen. Görürsen o reis ve sana üzret biri çekti, üzr istedi. Diğer yaksı, yer kaç çekti, müşter görme. Allah üzr diyor, ekremdi. Üzrü kabul edenler ekremdi. Allah'tan ekrem adam yoktu, üzrü kabul edemekte. Yani üzrü o kadar edebiyle, teçrimiyle, ağırlıkla kabul edeyim. Sani adıyla Allah bunu bir yürekten denedi. Ya ekremi men etedere eleyhil musi'u. İlahi addebte ibadike bittekerrum. Birin istesin edeb eyleyesen, iki düne edeb eyleyebilirsen. Biri budur kulağını tutup burarsan. Biri budur onun kabağına büzür çıkarsan, peşmansılıktan, hazaletten eriyer. O içimizine diyorlar ağalık. Allah'a deysen, Allah sen ağalıkla bendelerini edeb eyleyipsen. Bırmakla yok. İlahi addebte ibadike bittekerrum. Bileysen Allah reveşine cürdin. Pislere ihsan eylemek deyin. Oyuncuklardan da çıda o çuvar oyuncuklardır hadden aşıp.
durup cedenle Allah yavşar eteğinden yararac edeyse eleş duasını okuyun ha. Adetü kel ihsanu ilal musin ve sebilü kel ibqa'u alal mu'tedin ya men yerhamu men la yerhamu l'ibad. Eyvallah, çünkü layun yanar bir adama, çünkü hiç çözüm layun yanmaz. Ya men yerhamu men la yerhamu l'ibad ve ya men yedbedu men la tegbeduhu l'bilad. Ey vallahi, şu adam hiç şehir onu kabul edemez. Şehirden hamı yatır şöyle. Hiç şey şehre koymuyor. Cörüne kadar onu çıkardır. Onu kabul edersen. Marun Akun Dehmedani bir tane mühtada geldi, yetişti falan eledi. Dediler ayak apına niye yetiştin? Dedi ya imam satsat. Böyle değil. Dedi ey vallahi, hiç şehre koymayan adamı kabul ederse. Ne geçence Allah. Allah onu bir mehriban bir kıyafasına bir geçe bak. Allah-u Teala esas-ı dininde görüntü muhabbete. El-hubbu esas-ı dini. Peygamberimiz burada halet dini illel-hub. Sen benim dinim yani muhabbet. Şimdi Allah-u Teala Kur'an'da buyuruyor. Ben size çetinlik yollayanda tezerrü ile söz, çetinliği götürüp aparlar. Alan bu korona ne dağlar vurdu evlere, ne neni baladan, balanı neneden ayırır. Ne kadar hasenatımız var idi, ne cemaatlerimiz var idi, mezalisimiz var idi, mezalis yazavarımız idi. Ne büyük insanları elimizden aldı yapardı. Alan da cüveysel nicaransızlık haliyle tutur. Elmi dayanır, takassüs dayanır, meraciz elmi dayanır. Allah Kur'an'da cilayı idi. Buri velola izcaahın basuna tadarra'u. Bak ben belanı yollayanda niye bir tezerrü eylemedi? Hazırsan tazerru adıyla bir istiğfar eliyesen bu korona gayda. Estağfurullah Rabbi ve etubu ilah. Estağfurullah Rabbi ve etubu ilah. Estağfurullah Rabbi ve etubu ilah. Sizin taraftan diyemez sözler. Kudaya püsük kabul. Ama hazırlık tamam verek de bizden Allah küsme. Yüzümüzden döndürme, tamam verek de Allah. Tavanı hazır ol. Ben binada gördüm bir Pakistanlı. Zahir getti dur diyor. Remi cemeratın kabağında. O kadı ona taş vurdular. Şeytan acı taşı buraylar. Cemredi de getti dur diyor onun kabağına. Onun kabağına getmek olmaz. 2 milyon, 3 milyon zaman dökülüp taşla vuruyor. Getti dur diyor onun kabağında. Bilmeyen ne iş görmüş diye. Her iş göreymiş, yüreği soğumaymış. Arda ciddi tut. İnsan-ı arif her iş göre diğer olmadı. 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 O üç Allah'ı tanıyıptı. Onun kabağında her ne kadar namazda kadar diğer olmadı. Olmadı, olmadı. Hoş şu hedanın halına. Arda tuzağının götür yapar ya Allah'a. Kudaya razı oldum ben de. Şimdi Kudaya hazır ol, taban verek de Kudaya. Hazırsan indi sen burada, taban adıyla bir istiğfar diyesen. Estağfurullah Rabbim ve etubu ilay. Estağfurullah Rabbim ve etubu ilay. Estağfurullah Rabbim ve etubu ilay. Hazreti Udik. El istiğfar sabunul hataya. İstiğfar günahın sabunudur. Yani insanı tertil eder. Yani insanı tasfiye eder istiğfar. Allah da Kur'an'da döne döne deyin. Lola testağfurunallaha leallekum turhamun. Niye istiğfar edemeysen ben sana rahmet ediyen. Ve buyurdu ve ben ya amel sümen. O yazdım nefse. Sümme yestağfirullah. Yecidillaha gafuran rahima. Her şey işi harap elədi, pis kesindi, özünə zülm elədi, ama istiğfar elədi. Allah buraya məni tapar, məni mehriban tapar, məni qaffar tapar, məni affeleyen tapar. Bir dəfə də bir sabunul xətaya adıyla bir istiğfar edən
أستغفر الله ربي وأتوب إليه. Görürsen biri düşer çetinliğe. O kadar çobalar çobalar, musibet halde olmaz. Darıxar, darıxar, darıxar. Allah sen özün bize ihsas verirsen, ey Allah. Allah sen özün bize evatif verirsen, ey Allah. Allah bize ihsas verende hatmen her nef için eleyipsen, ey Allah. Evatifi verende Allah her nef için eleyipsen, ey Allah. Alan baladı meleği, nenesi kurumda tutup, yatıp aysimde balan meleği. Ya baladı yüreysen bir derde düşüptü de yok hadi. Bəli, dava derman yedirdikler de uşaq yorulup. Nenenin akı esası var. Xudaya sen kal geleyipsen, sen bu esası veripsen. Orada görersen bir darıxar. Day her yerden el üzülüp. Darıxanda bir cümle deyersen de bu gece o cümleni isteyem. Ama ürəkdən deyersen. Diğer hardasan, ay Allah. Diğer hardasan, ay Allah. Emir eleyhisselam buraya Allah, beni yaparsın cehenneme. Diyeceğim hardasan, ay Allah. Ne geçe sünnedi? Geçe özü de bir gözünden bir yaş çıksın ha. Tüm bu gece Cebrail geleyi gözünden o nale eleyenlerle misafir eyleyin. Ve melekler ona salam verir. Tesbih eleyen yok ha. Zikir diyen yok. Ağlayan, nale eleyen. Eninül, Allah böyle, eninül müznibin. Ehab böyle yemin tesbihin, müsebbihin. O nale eleyenin nalesi bana tesbih diyenden yukarıdır. Hazreti dedi, hardan bilek Cebrail misafir eledi. Dedi Cebrail misafir eledi, üreğinde bir rikket tapılar. Üreğinde bir nuraniyet tapılar. Şimdi o nuraniyetini bilinen ay Allah hardasan. Ay o ki hacetlerin sürüdü. Ay o ki arzuların sürüdü. Mündəris oldu. Ay o ki köyüne köyüne hacetlerin var. Ay o ki kapı açılmayıbdi. Ay o ki gücün açılmayıbdi. Ay o ki yorulubsan. İndi yorulanda Allah'a çağırasan. Kudaya deyorsan da yoruldum. Zaka sədri. Allah sinem sıxıldı. İndi orada istesen Allah'a bir çağırasan. Elahi aynâ kuntâ ya rabbel alemin. Aynâ kuntâ ya rabbel alemin. Aynâ kuntâ ya rabbel alemin. Allah'a çağırdık. Allah hardasan. Allah dese hardiyem ne diyer? Allah gelse diyer iki yer diyer. Mən yaxtarıysan hardiyan. Biri ənə indəl mönkəsirəti qulubuhun vəl mündərisəti quburuhun. Onlar içi qəlbi sınıqdı, məni ged orada tutdu. Qəlbi sınanda Allah duruyacaq. Ağa bu qəlb Allahındır, bu bəndə Allahındır yaxı. Bunun qəlbi sınıq, Allaha görünən sərili, Allah özü durub gəlir. Ay her yerde sen gelmiyorsunuz ki. Hanımız siz ne iltimasını dua edin? Hanımız. Biz bu duada size konağız. Ay gelmiyorsunuzlar. Merhum ayetini yukuda gördüler. Böcüne maden edin. Dediler istersen cine gelesen dünyaya. Dedi peli. Dediler istersen ne olasın. Dedi cine de isteyen ben ruhani olam. Dediler istersen ne iş göresen. Dedi Allah beni getirse. Ömrümün əvvəlindən axıra fəqət bir iş görəcəyəm. O da budur, Allahla küsənləri barışdıracaq. Bətər savabı varmış. Allah bətər müştəriymiş. Allah hədisi qudusu dəmrə, kəm utinun nəzər. Vəl qomul ayərcün, nə qədəsün dal uzaq baxım. Kisi satsan gələcəksiniz. Səni yad edəm Allah, bir belə məhəbbət olar bəndəsinə. Allah deyə məni iki yerdə taparsan. Ənə indəl mönkəsirəti qulubun. O ki qəlbi sınıqdı. Bir də o ki qəbri aradan gedib. Həsən adı yox, sanı yox, həsən. Biri budur, qəlbi sınıq. İkimincisi aradı. Ənə ində hüsnü zənnə əbdi bi. Hər kəs gəldi müsəllayə, ya evdə bir şey Allaha, ya oruçluqda duayını elədi. Dua eləyəndə Allah deyə mənə hüsnü zənnə oldu. Dedi, əlan, hacətim qapıdadır.
Elan ki elimi açtım duaya, dua müstecab olacak. Məni orada tap. Her yerde hüsnü zende var, məni orada tap. Allah bilir, mənə su zend eləmə. Müsibət qabağa çıxanda demə Allah məni vuray. Denən lütfidir. Hacəti istəyəndə, əsən oruçluqda belə bir gecə, bu cümləni deyim, daha yavaş yavaş tutarım. Allah bu gecə gələmi verib özəlivə. Deyib, sən yaz mənim zalim. Yazu yaz. Müqəddəratu yaz. Sərnəleşdu yaz. Sən yaz mənim zalim. Qədir gecəsi, həm rəfi var, həm dəfi var. Rəfi budur, müsibət içindəsən götürək. Dəf budur, gələcəkdə bir böyük müsibət çıxacaq qabağa, özlüvə, balalar var. Hanəvadə, onu da dəf eləyin. Tamam, yazı burada yazılır ya. Leyli qədridir. Allah adın qoyub leyliyə gəlir. Allah adın qoyub sən leyliyə gəlir, bizi təməl salıbsan. Allah deyibsən, xeyrinin əlfi şər bizi təməl salıbsan. Olar bir dənə kərim insan birini təməl sala. Amma qapını bağlaya. Yox, qapı bağlanmaz. Mənlə nəzəmzəm elə. Allah denən Allah, sənin qapın həmişə açıqdır. Elahi babukə məftun nəzəqdir. İlahi babukə məftun nirraqibin İlahi babukə məftun nirraqibin Allah xilqət qonaqlıqdır. Bizi qonaq çağırırsan. Oruçluq da qonaqlıqdır. Şəb-i Qədirdə bir qonaqlıqdır. Üç qonaqlıq için diyor. Allah bizi xəlq eləyib dünyaya gətiribsən. Neçə gün bu dünyada sənə qonaq var. Özün deyibsən qonağa ikram eləyin. Özün deyibsən. Allah Allah. Özün deyibsən hər kəs ahirətə etiqadı var. Maadə etiqadı var. Fəliyyüçümüz zeyf. Qonağa hürmət elə. Xudaya belə qonaq tapışırıbsan. Bu neçə gün dünyada ayduya dəvət eləyən Allah. Bizi ihsanla müamilə elə. Allah biləyən bizi istəyirsən, imtihan eləyəsən. İndidən əlimizi qalxıcaq göyə təhsilin. Xudaya sən deyən, Xudaya sən istəyən, lütfünlə, kərəminlə, çətin imtihanlara bizi salma. Ağlə gəlməyən balalara salma. Ağlə gəlməyən balalara düşənlərə inayət elə. Ay qədrün gecəsi, ay surəyə qədrün Allahı, Ay xeyrimi əlfi şəhriyən Allah, səni and verir hürməti bu suriyə, bu surənin kəlamatına, hurufuna. Allah bu gecə heç kəsi əlboş, yola salma, bu münacatın savabını həmişə bizə aid elə. Əzizlər Quranları açdılar, qoysunlar qabaqlarına. أستغفر الله ربي وأتوب إليه اللهم نيت إلين عزيزlerim نيت إلين şu edalarımızın tarafından atalarımızın tarafından müəllimlerimizin tarafından o korona ile canların elden verenin tarafından onlar için belənti gecelerde bizden olardılar Amma alan torpaq altında, üzləri torpaq üstədi. Ey Allah, ey Allah, onları səbab edib bu məcalisdə şərik elə. Hamıları niyyət elə. Bərzəqdə giriftar olanları niyyət elə. Bir də niyyət elədin, Allah, bu əmalımı sənə əmanət veriyəm. Allah, mən o qərənlük gecə qəytər. Əqəbat-ı bərzəqdə qəytər, ərəsat-ı məşərdə qəytər. Allahümmə, enni əsələkə كتابك المنزل وما فيه ففيه اسمك الأكبر وأسماؤك الحسنى وما يخاف ويرجى الله واسطه لدن قرآن قرآن ده olan مقامata ismi azam içi Kur'an'da var Əsma Hüsna ki, Quranda var, cəhənnəm ayələrin vasitə elədün, behişt ayələrin vasitə elədün. Allahdan nə istəyirsən? Deyirsən Allah, bu gecə məni
oddan xalas elə. Əgər adım yazılıb ki, cəhənnəm əhli olan, məni əbədiyyətün otundan, şəqavat-ı əbədiyyətdən xalas elə. Ən təcələni min ətədəikə minən nar. Bəbələ vasitədən sonra dua müstəzabdi. Həzrət ürək, bura yetişdin hacət-ü istə. Ürəyində səni mən özünə var, güzər eləyəm. Ürəyində Allahdan hacət-ü istə. Əgər istəyirsən, dua müstəzab ola, özcəni dua elə. Kur'an'ları gözmüş. Allahümme bihakkin hazel Kur'an. Kur'an'ı koydum başımın üstüne. Yani Hudaya, Kur'an'ın ayetleri benim gözümün üstüne, başımın üstüne. Ben Kur'an'ın ayetlerini ayaklamaram. Kur'an'ı zayi eylemerem. Çok manası var koysam başıma Kur'an'ı. Allahümme bihakkin hazel Kur'an ve bihakkin men ersentehu ve bihakki kullin muminin medahtehu fih ve bihakki kâleyhin felâ ahada a'rafu Kur'an'ın hakkın cəddün vasitə elədün, Peygamber vasitə elədün, hər müminin şey Allah tərifləyib, onun hakkın vasitə elədün, Allah'ın hakkı insanların boyuna vasitə elədün. İndi bu vəsatətlə gedəysən, qabağa Allah'ın özün özünə vasitə salıysan, yəni Allah'ın min bir adın özünə vasitə salıysan, bir şey Allah'ın mənası budur. Allah min bir adı sənə vasitə salıyam. Ya bu adıvan ixtizasına əməl elə, ya Allah bu adı üstündən göt. Eşitib sən də biri əbəlfəzəxiyyə təxil düşək, Peyğəmbərə məsələrində görə deyək ki, alın, Əhzəti Qəmər Əbəli aşımda orada, bəli, orada izhar olun ki, bu verilməyəcək bu hacət. Hazreti Ebelfaz ağa, o ağa deyim, mənə çarşımız verdi, gördüm Hazreti Ebelfaz ağa, ağa Resulallah'dan danışdı. Dedi ki, ya Resulallah, ya bunun hazreti verilsin, ya da mənim üstümdən bu Babel havayı zatı götürün. Allah'a deysen, ya min bir adın olduğu ixtizası var, əgər ixtizası yoktur, Xudaya bu adlar mənə əgər edin. O da deyilə Zorşan Kəbir-i Şəbi Qədri oxuya. Yəni adları vasitə sal. Təvəssül elə Allahın adına. Bəkə ya Allahım, bəkə ya Allahım, bəkə ya Allah, bəkə ya Allahım, bəkə ya Allahım, bəkə ya Allah, bəkə ya Allahım. Bekle ya Allah, bekle ya Allah, bekle ya Allah. Muhammedin sallallahu aleyhi ve aleyh. Kur'an'da ne ədəblə danışır Allah Peygamberden, ne kadar ehtiram saxlayır Peygamber'e. Allah'a and olsun Peygamber'e vasitə salasan, Allah yok demez. Be aleyyin, be aleyyin, be İşit Ali.
kızı Gülsüm'den bu bir haberim. Hanım buyurar babam mele mehman edin, İftar zamanı süfrede sütü din, tuzu din, çöreği din. Gördüm babam bu yüreği kızım, bu süt izafetim. Hadi bu tuz çöreğine iftarlar. Ay bu gece emir ağanın kapısına gelenler. Bizim erbabımız böyle bir erbab idi. Rauf kalbine kurban, ey emir Arap. Şu yokladın Habibi hanıma derbeder. Geceler fukaraların kapısında erdi, yetimlere baş çekerdi. Nedendi yoklamadın öz yetime kızları? Dönende Şam'da Şam'a o kızların severi. Bu cebin tarafından erzeniyem ya bir el-Mu'min. De güldün Hace, o kızlar tam hasretti. Yok idi hiç haberi, acı yatardı emmeler. Hanım Zeynep diyen gecenin alemiydi, gördüm harabeden el ağlama sesi gelen. Durdum gördüm Hüseyin'in o nazlane balasıydı, elleri koy yüreğine. Takdim eleyen müdafaa-ı harem'in kızlarına, şehit balalarına. Buyurdu kızım gecenin bu alemi niye ağlayasın, niye yatmayasın?